Değerli dostlar, hörmətli AH qrupun izləyiciləri, salamlayıram hər birinizi. Hər vaxtınız xeyirli, uğurlu olsun deyirəm. Gözəl bir elanımız var, sizlərə təqdim edəcək. Deməli, Balakən rayonunun Şambul kəndində, yəni Saxlı Girmə adlandırılan ərazilərdə yerləşən 50 sotdan ibarət torpaq sahəmizin təsviri təqdimatını verəcəm sizlərə. Deməli, bu torpaq sahəsi bildiyiniz kimi Saxlı Girmədə Alma bağı ilə həmsərhət yerləşir dostlar. 50 sotdan ibarətdir. Kənd təsərrüfatı üçün nəzərdə tutulmuş torpaq sahələridir. Yəni torpağı aldıqdan sonra notarial qaydada asan xidmətdə alqı-satqı olunduqdan sonra bütün əkin, biçim proseslərinizi apara bilərsiniz və yaxşı gəlir əldə edə bilərsiniz. Sərfəli bir qiymətə də sahibi tərəfindən təklif olunur. 50 sot torpaq sahəsini sahibi 4000 manata təklif edir dostlar. Bəli, qiymət sondur. Qiymətdə əlavə olaraq heç bir endirim olunmayacaqdır. Çünki indiki bazar qiymətlərinə nəzər salsaq, bu qiymətlərə, yəni 4000 manata super qiymətə təklif olunur. Sənədləri dövlət haqqıdır dostlar. Yəni dövlət haqqı ilə asan xidmətdə alqı-satqı edərək çıxarış şəklində adınıza keçirə bilərsiniz. Əlavə olaraq onu da nəzərinizə çatdırım ki, dostlar, yəni əgər sizdə də əmlakın alışı ilə bağlı, satışı ilə bağlı hər hansı bir çətinlik yaranırsa, əmlakınızı sata bilmirsinizsə, AH qrup şirkətinə müraciət edə bilərsiniz, dostlar. Şirkətimiz vasitəsilə sata bilmədiyiniz əmlakı tez bir zamanda sata bilərsiniz. Çünki hər bir rolikdə qeyd etdiyim kimi, biz sizin əmlakınızı təqdimatlı şəkildə çəkərək həm Azərbaycanın daxili və Azərbaycanın xaricində göstərmə qabiliyyətinə malikdir dostlar. Yəni, Rusiya Federasiyasında, digər xarici ölkələrdə, yəni həm yerlərimizin sıx yaşadığı ərazilərdə, bölgələrdə göstərilərək, əmlakınız bazar qiymətinə uyğun olduğu təqdirdə tez bir zamanda satılmasına layiq olunuruq. Deməli, torpaq sahəmiz haqqında bütün məlumatları sizlərə verdim. Yəni, kənd təsərrüfatı üçün nəzərdə tutulmuş 50 sotdan ibarət torpaq sahəsidir. Balakən rayonunda Saxlı Girmə adlandırılan ərazilərdə yerləşir. Alma bağları ilə həmsərhəddir. 4000 manata da sahibi tərəfindən təklif olunur. Əlavə olaraq bir nüansı da sizlərə təqdim edim dostlar. Şirkətimizin nəzdində fəaliyyət göstərən dizayn xidməti vardır. Dizaynerimiz, təcrübəli dizaynerimiz vasitəsilə xəyal etdiyiniz zövqlü şəkildə olan təmirə sizlər də qovuşa biləcəksiniz.